Hər vaxtınız xeyir, əziz izləyicilər, kanalımıza abunə olub like etməyi unutmayın. Ötən gün Sumqayıtda güllələmə hadisəsi olub. Qazet Azın məlumatına görə Corat qəsəbəsindən bacısı əyə odlu silahdan atəş açıb. Döş qəfəsi nahiyəsindən xəsarət alan qadın xəstəxanaya çatdırılıb. Həkimlər onun vəziyyətinin ağır olduğunu bildirib. İlkin məlumata görə hadisə namus üstündə olub. Belə ki, bir müddət əvvəl həyat yoldaşını ataraq başqasına qoşulub qaçıb. Bundan xəbər tutan qardaşı onu öldürmək qərarına gəlib və məlum hadisə baş verib. Faktla bağlı araşdırma aparılıb. Ötən gün Qarabağa səfər etmək istəyən Hayastan blokunun deputatları hazırda Rusiya süd məramlıların yerləşdiyi Azərbaycan ərazilərinə buraxılmayıb. Bu barədə Ermənistan mətbuatı məlumat yayıb. Belə ki, Rusiyalı süd məramlılar Hayastan blokunun deputatlarını daşıyan avtomobili nəzarət buraxılış məntəqəsində saxlayıb. Azərbaycan tərəfi ilə əlaqə yaradılıb və müvafiq tapşırıq alan Rusiyalı süd məramlılar erməni deputatları Qarabağ ərazisinə daxil olmasını qadağan edib.